roll it up, we gon' burn it down. Olsun hörmətli xanımlar və cənablar, hər birinizi bu gözəl bir gündə xoş gördük. Bilirəm, istirahət günüdür, amma elə istirahət günündə dəyərli vaxtınızı məhz bugünkü defiləyə baxmağa əgər sərf eləmişsinizsə, nə xoş bizə, nə gözəl təşəkkürümüzü bildiririk. Və belə bir deyim var, deyirlər, qadınlar zəifdilər, amma kişilər güclü məxluqdur. Təbii ki, heç bir qadın bu deyimdən razı deyil. Mən deyərdim, onlar zəif yox, onlar zərifdilər. Elə bu misalı da, elə bu deyimi də bizim L'Atelier d'Alta Moda evinin sahibəsi düşünüb və onların nə qədər zərif, nə qədər gözəl olduğunu məhz zərif bəyaz qış kəpəniyə adlı defilədə indi nümayiş etdirəcək. Təbii ki, siz bu moda evinin fəaliyyəti haqqında çox az bilirsiniz, çünki artıq bir ildir ki, onlar fəaliyyətdədir. Mən çox istəyərdim ki, məhz onlar haqqında qısaca da olsa sizə məlumat verim. Deməli, bugün nümayiş olunan gecə və toy libaslarını hazırlandığı L'Atelier d'Alta Moda evinin BSS brendi artıq bir ildir ki, fəaliyyətdədir. Bu ideyanın memarı isə bizim çox sevilən Səfiyyə xanım Babayevada. O, əlbəttə ki, hər bir qız kimi, hər bir balaca uşaq kimi öz arzuları vardı, istəkləri var idi və kiçik yaşlarından moda və dizayn olmaq istəyib. Və təbii ki, bu istək onu Moskva Dövlət, Lomonosov adına Moskva Dövlət Universitetinə daxil olmaqla nə qədər iddialı olduğunu sübut etdi. Qəbul olduğu fakültet fərqlənməklə bitirdikdən sonra Səfiyyə xanım yiyələnmiş olduğu sahəni dünya miqyaslı moda tədbirlərinə qatılmaqla daha da inkişaf etdirdi. Və nəhayət, 2016-cı ildə doğma paytaxtımızın ard-arda dünyanın bir çox mötəbər tədbirlərini və yarışmalarını qucaq açdığı bir vaxtda
ve ses brendi dünyaya geldi. Mən deyərdim ki, məhz bu moda evində çox gözəl elbisələr var, indi defilədə görəcəksiniz. Və həmin moda evinin, sözə getdiyi moda evinin çox gözəl kollektivi var. Hansı ki, məhz o kollektivdə çox istedadlı bir xanım işləyir ki, o da Milan şəhərində yerləşən dünyaca məşhur Moda Burgo adlı Ali Təhsil Ocağının məzunudur. Əliyeva Leyla Telman qızı mütəxəssis olaraq məhz bu moda evində çalışır. Ateliyədə hazırlanan bütün elbisələrin, yəni parçalar və aksesuarlar xüsusi olaraq Parijdan, Milandan, Dubaydan, İstanbuldan, Dehli kimi şəhərlərdən gətirilir və bundan əlavə bir neçə məşhur tekstil fabrikləri ilə də əməkdaşlıq edirlər. Əlbəttə ki, görürsünüz nə qədər zəhmət və əziyyət çəkilir. Mənim əlimdə gördüyünüz bax bu geyimdə məhz L'Atelier d'Alta Moda evinin və SES brendinin təbii ki, istehsalıdır. İndi hal-hazırda siz Zərif Bəyaz Qış Kəpənəyi adlı defileni izləyəcəksiniz və çox istəyərdim ki, alqışlarınızla bizim Səfiyyə xanımı ruhlandırasınız və sözü verirəm məhz modellərimizə.
ve beləliklə qarşılayın zərif beyaz qış kəpənəyi. Siz Zərif Bəyaz Qış Kəpənəyi defilesini izlədiniz. Düz 37 model məhz geyimləri isə göstərdi. İl ərzində mənə elə gəlir, heç də az iş deyil. Mənə elə gəlir ki, sadəcə Səfiyyə xanımı və onun komandasına bir gürültülü alqış düşür. Nə gözəl ki, paytaxtımızda Azərbaycanda bir brend olaraq, BSS brendi, öz fəaliyyətini göstərir və bu yalnız və yalnız qürur verici bir hissdir. Bugün əlbəttə ki, çox gözəl bir gündür. Bizim Ali Baş Komandan Cənab İlham Əliyevin ad günüdür. Və gözəl bir təsadüfdür. Qarşıdan isə yeni il gəlir. Dünya Azərbaycanlıların həmrəliyi günü. Bütün bayramlar münasibətlə sizi təbrik edirəm. Və hər zaman zövqlü və gözəl olun. Təşəkkürlər.